Gəlin əvvəlcə bu ifadəni toplamağa çalışaq. Deməli, ortaq məxrəz bu ifadəyə 16x kvadrat. Sürətdə isə qalır x üstü 4 üstə gəl 16. Bu da bərabərdir. Məxrəz olduğu üçün qalsın 16x kvadrat. Sürətdə isə yaza bilərik ki, x kvadratı üstə gəl 4-ün mərkəzi kvadratı çıxılsın, 2 vurulsun, x kvadratı vurulsun 4. Bu da bərabərdir. Daha sonra x kvadratı üstə gəl 4-ün yerinə 3ax yaza bilərik. Onda olar 3ax'in kvadratı çıxsın. Burada isə alınır 8x kvadratı. Bölünsün 16x kvadratını. Bu da bərabərdir. Deməli 3ax'in kvadratını tapsaq, deməli olar 9a kvadratı. X kvadrat çıxsın 8x kvadratı. Bölünsün 16x kvadratı. Daha sonra sürətdə x kvadratı mərkəzi xaricinə çıxartmaq olar. Qalar 9a kvadrat çıxsın 8. Bölünsün 16x kvadratı. Bu da bərabərdir. X kvadratları sürətdə və məxrəzdə olduğundan ixtisar olunur və yerdə qalır 9a kvadratı çıxsın 8 bölünsün 16. Yəni cavabımız C variantı.